İspanya'nın Barcelona futbol klubunun müdafiəçisi Gerard Piqué Kolumbiyalı müğənni Shakira ilə ayrıldıqdan 2 ay sonra yeni münasibətə başlayıb. Futbolçunun yeni sevgilisinin 23 yaşlı tələbə Clara Chiamartı olduğu bildirilir. Gerard və Clara bir neçə aydır ki görüşürlər. Tələbə də onun ofisində işləyir, tədbirlərin təşkilində kömək edir. Münasibətləri haqqında susurlar, amma ətrafdakı hər kəs nə baş verdiyini bilir, deyə mənbədən bildirilib. Qeyd olunur ki, Gerard Piqué Shakiradan cəmi 2 ay əvvəl ayrılsa da, onun Clara Chiamartı ilə münasibəti daha əvvəldən olub. Mənbə onu da əlavə edib ki, futbolçunun yeni sevgilisi jurnalistlərin onun fotolarını tapa bilməməsi üçün Piqué'nin xahişi ilə bütün sosial media hesablarını silib.